soyuq aylarda, qış fəslində mövsümü qriplərin ən çox baş qaldırdığı, ən çox xəstəliyə səbəb olduğu bir dönəmdir. Respirator infeksiyalar əslində çoxdur. Yəni, təxminən bir-birinə oxşar kəskin respirator xəstəlik törətmə qabiliyyəti olan bir-birinə oxşar əlamətlərlə seyr edən xəstəliklərə səbəb olurlar. Lakin bunların arasında ən təhlükəlisi influenza virusudur ki, ümumi olaraq bunu biz mövsümi qrip xəstəliyi kimi qrip deyə adlandırırıq, lakin törəcisi influenza virusudur. Və bu virusa qarşı şanslı tərəfimiz ondan ibarətdir ki, əlimizdə bu xəstəliyin qarşısını almaq üçün peyvəndlər var. Peyvəndlənmə statistikasına baxdıqda isə Avropa ölkələrində bu statistika 50%-ə bərabərdir. İngiltərədə isə bu rəqəm 40-50%, Amerika Birləşmiş Ştatlarında isə 60-70%-ə bərabərdir. Yəni, əhalinin ümumi götürdükdə 60-70%-ə qədəri peyvəndə müraciət edir. Əslində, hər bir kəs peyvənd olunmalıdır. Bildiyimiz kimi, soyuq aylarda, qış aylarında respirator infeksiyalar kəskin baş qaldırdığı bir dönəmdir. Eyni zamanda koronavirus pandemiyasının hələ də davam etdiyi, hələ də dünyada tüğyan etdiyi bir dövrdə əlavə olaraq respirator infeksiyalar, xüsusilə də onların arasında ağır gedişata malik olan qrip virusu ilə, influenza virusu ilə xəstələnmə halı da əlavə olunarsa, bu iki qat o xəstəliyin ağır gedişatına və daha çox ağırlaşma ehtimalının yaranacağına gətirib çıxara bilər. Və bəzən suallar yaranır əhali arasındakı peyvəndlərin tərkibində civə, alüminium kimi ağır metallar var. Bu problem ola bilərmi? Öncəliklə onu qeyd etmək istəyirəm ki, qrip peyvəndinin tərkibində nə civə, nə də alüminium yoxdur. Əgər olarsa belə, bunlar yəni əlavə bakterial ağırlaşmalardan qorunması, yəni sterilliyini təmin etmək üçündür peyvəndin və kifayət qədər az rəqəmlərlə ölçülə biləcək miqdardadır. Bizim əslində ətraf mühitdən, qidalardan, yəni digər yollarla qəbul etdiyimiz alüminium və civənin miqdarı peyvənddə olan miqdardan qat-qat daha çoxdur. Maarifləndirici video çarxın surda tərcümə versiyası Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin maliyyə dəstəyi ilə informasiya təşəbbüslərinə dəstək ictimai birliyi tərəfindən həyata keçirilən eşitmə və nitq qabiliyyəti olmayan sağlamlıq imkanları məhdud uşaqlar üçün kütləvi informasiya vasitələri vasitəsilə surdoloji maarifləndirmə xidmətlərinin aparılması layihəsi çərçivəsində hazırlanmışdır.